Komandamıza qeydiyyatdan keçən məsləhətçilərin əksəriyyətinin verdiyi belə bir sual var. Mən heç kimi dəvət etmədən bu işdə inkişaf edə bilərəmmi, yüksək gəlir əldə edə bilərəmmi? Təəssüflər olsun ki, xeyr. Çünki şəbəkə biznesi komanda hesabına qurulur. Komanda olmadan şəbəkə biznesində yüksək gəlir əldə etmək mümkün deyil. Və bu sözü dedikdən sonra müəyyən qədər fikir formalaşır ki, insanlarda belə deyək, qorxu yaranır ki, mən böyük bir kütlə gətirməliyəm, yüzlərlə insan dəvət etməliyəm, yüzlərlə insanı qeydiyyat edib onları aktiv şəkildə saxlamalıyam ki, mən qazanc əldə edə bilim, yüksək gəlir əldə edə bilim. Bu belədirmi? Bu belə deyil. Bəs əsli nədən ibarətdir? Əsası nədən ibarətdir? Mən sizə indi onu izah edəcəm. Bir nəfərlə, iki nəfərlə də böyük bir komanda yaratmaq olar. Bunun peşəkar üsulları var. Siz komandaya qeydiyyatdan keçdikdən həmən sonra biz sizə bu peşəkar üsulları öyrətməyə başlayacağıq. Və bir yandan da biz sizin komandanıza qeydiyyatlar edəcəyimizə görə, yəni sizin alt qrupunuzu birlikdə yığacağımıza görə siz bu barədə də heç bir problem yaşamayacaqsınız. Yəni deyək ki, bir işə başlamışsınız, biznesə başlamışsınız, şəbəkə biznesinə başlamışsınız və siz qeydiyyatdan sonra öyrənmə mərhələsində artıq komandanızın müəyyən hissəsi sizin rəhbərləriniz tərəfindən qurulmuş olacaq. Bu sizi arxayınlaşdırmasın, bu sizi belə deyə rahatlaşdırmasın ki, aha, komanda quruldu, artıq mən qazanc əldə edəcəm. Yüksək gəlirlər əldə etmək üçün sizin də bu komandaya qatqınız olmalıdır. Sizin özünüzün də bir fəaliyyəti olmalıdır. Özünüzün də qurduğunuz bir komanda olmalıdır ki, yüksək gəlir əldə olunsun. Amma dediyim kimi, bu sizin quracağınız komandaya da böyük bir kütləyə ehtiyac yoxdur. Bir nəfərin, iki nəfərin əli ilə böyük bir komandanı yaratmaq olar və bunun üsullarını siz komandaya gəldikdən sonra başlayacaqsınız öyrənməyə. Bəs öyrənmə mərhələsi nə qədər gedir? Bu artıq hər kəsin özünə uyğun şəkildədir. Fərdin özündən asılıdır. Yəni kimisi işə daha çox zaman ayırır, kimisi daha az zaman ayırır, kimisi daha tez öyrənməyə cəhd edir, kimisi isə yox. Və yəni dediyim kimi bu sizin məsuliyyətinizdən, çalışma mexanizminizdən asılı olaraq dəyişir ki, siz nə qədər müddətə işi tam öyrənəcəksiniz, nə qədər müddətə tam olaraq dəvətlini necə gətirmək, onu necə inkişaf elətdirmək lazım olduğunu öyrənəcəksiniz. Və bu mərhələləri keçdikdən sonra artıq sizin əlinizdə müəyyən bir, belə deyək, sənət, bir peşə olacaq ki, siz artıq insanları razı sala, onları ətrafınıza toplaya və bir komanda birlik şəklində yarada bilirsiniz. Və bir dəfə öyrəndikdən sonra bunu dəfələrlə tətbiq edərək artıq daha çox qazanca, daha böyük qazanclara, misal deyək ki, 400-500 min manat deyil də daha böyük qazanclara gedib çıxa biləcəksiniz. Yəni bir sözlə, hər işdə olduğu kimi burada da yalnızca bir dəfə öyrənirsiniz və dəfələrlə tətbiq edərək qazanc əldə edirsiniz. Öyrənmək üçün də sizə komandamızın peşəkarları, komandamızın təcrübəli direktorları, liderləri təlimlər keçəcək. Eləcə də təbii ki, mən özüm. Və bu təlimlər hesabına siz işi daha sürətli öyrənmiş olacaqsınız. Və burada bizdə hər kəsə yanaşma fərqlidir. Misal üçün, biri deyir ki, mən sürətli şəkildə inkişaf etmək istəyirəm, ona daha sürətli şəkildə öyrətməyə çalışırıq, daha planlı yanaşırıq. Bəziləri də deyir ki, mən öz axışına buraxmışam, daha ləng getmək, hər şeyi, hər xırdalığını öyrənmək istəyirəm. Onlara da başqa bir münasibət göstəririk və onları artıq müəyyən qədər xırdalıqlarına qədər izah edərək daha ləng şəkildə öyrətməyə çalışırıq. Yəni bir sözlə bu azad bir işdir, azad bir biznes sahəsidir və burada uğurlu olmaq üçün seçilmiş olmaq, xüsusi olmaq lazım deyil. Sadəcə işi peşəkardan öyrənmək və peşəkar addımlamaq lazımdır. Bu zaman nəticə təbii ki, hamıda necə ürəkaçan olursa, sizdə də olacaqdır və unutmayın ki, hər kəs, amma hər kəs sıfırdan başlayıbdır. Hər kəsin bir nəfər məsləhətçisi olubdur, sonra 10, daha sonra 100, daha sonra isə 1000. Mən də illər əvvəl bu biznesə başlayanda mənim də komandam sadəcə və sadəcə özümdən ibarət idi. Daha sonra mən başladım yavaş-yavaş insanları dəvət etməyə. Hal-hazırda mənim komandam 15 min aktiv məsləhətçidən ibarətdir. Hansı ki, mən onların bu illər ərzində maksimum tanıyaram 300 nəfərini, 500 nəfərini, artığını tanımaram. Onları mənim direktorlarım dəvət ediblər, liderlərim dəvət ediblər, məsləhətçilərim dəvət ediblər. Yəni gördünüzmü, bir nəfərlə, yəni mənimlə qurulan bir biznes 15 minlik komandaya gəlib çıxıbdır və daha çoxu da əlbəttə ki olacaq. Çünki biz inkişaf etməyə, doğru gedən, inkişaf etməyə marağı olan, meyli olan komandayıq və sürətli şəkildə inkişaf edirik. Sizi də öz aramızda görmək, komandamızda görmək bizim üçün əlbəttə ki çox xoş olar.